Azərbaycanda koronavirus infeksiyasına 1196 yeni yoluxma faktı qeyd alınıb. 2162 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 27 nəfər vəfat edib. İndiyədə ülkədə ümumilikdə 319.109 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 289.460 nəfər müalicə olunaraq sağalıb. 4.517 nəfər vəfat edib. Aktiv xəstə sayı 25.132-dir. Son sutk ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11.319, ötən müddət ərzində isə ümumilikdə 3.241.186 test aparılıb. Son sutkada koronavirus əleyhinə 16.639 vaksin vurulub.